Hoş gördük her birinizi. Hazır Lenkeran için heyecan anı. Bugün yarım final mərhələsinin cavab görüşü keçirilir ve Hazır Lenkeran qəbələni qəbul edir. İlk karşılaşmadan sonra Hazır Lenkeran təəssüf ki, böyük hesabla məğlub oldu qəbələdə 3-0 hesabıyla ve dönüş etmək için komandanın en azı 90 dəqiqəsi var bugün. Hazır Lenkeranın bugün start heyəti. Kapıda Orxan Sadıqlı 3, Wanderson 5, Diego 6, Rasim 7, Sadio Tonkara 10, Elnur Abdullayev 11, Zuhir Bemahi 12, Junior Nildo 14, Rahim Emirgüliyev 20, Mbilla Etame 27, Manuel Skarlotaki, baş meşri Mustafa Denizli. Çok maraqlı bir haldır ilk ve cevap karşılaşmasına. Eyni hakim təyin olundu bu cütlükdə. Çox nadir hallardır. Ümumiyyətlə, dünya futbolunda nadir hallarda rastlanan bir haldır. Hər bir halda ümid edirik ki, bu o qədər də yadda qalan olmayacaq. Futbol daha çox yadda qalacaq bugün. Və başladı. Oyun başladı. Mərkəzdən Xəzər Lənkəran. Mərkəzdə Rasim Ramaldanov Tiago ilə birlikdə yer alıb. Solda Wanderson'dır müdafiədə. Sağda isə Manuel Skarlataki. Cərimə meydançasında böyük sıxlıq zor yerlə oynayır. Rahidlə. Rahim geriye Wanderson'a. Wanderson Elnur Abdullayev'e. Zerbe mövgeyinde de Elnur. Yerle zerbesi. Kapının yanından geçti top. Elnur Abdullayev buradadır. Elnur bugün sağda daha çok tapılır. Onun ötürmesi. Mbilla başla zerbesi. Bu artık oyunun ilk gol epizoduydu. Mbilla başla zerbesinden sonra top kapının üstünden geçti. Alkışlar alkışlar. Yaxşı uzun kuruldu. Yerle ötürmeyin. Nildo topu sakladı Elnur için. Sadece boşluğu sağlayacaktan. Sadece Donkara. Ötürme. Yassı yine de kabağladı bizim hücumçunu. Bu defa Nildo'nu. Aldı istediği topu. Ötürmesi. Yine de kabağlar müdafiye olurken. Oy burada Rasim Ramaldanov'dan kobud bir sef. Mendy. Orxan Sadıqlı ile yüzbe yüz kaldı. Mendy. Budur. Bir sef bir gol. Təkrarı, Qəbələdə yaşadıklarımızın eyni ilə təkrarı, Qəbələ hesabı açır. Nildo doğru ötürmək, Nildo geriyə saxladı topu, Rahid geldi bura. Rahid topladı, hələ ki top Rahiddədir. 4-5-6 nəfəri keçdi Rahid. Arxada Wanderson var, onu oynayır. Wanderson ötürməsi, Nildo'nun başlı zərbəsi. Ötürmək, Kamran topu yaxşı saxlaya bilmədi, əlindən bıraxdı. Hakim oyunu saxlamamışdı. Təəssüf ki, Mbilla çata bilmədi topa. Açma növbəti Sadio'dan. Nildo! Nəhayət ki, ciddi bir zərbə gəldi qapıya və top dirəyin yanından keçdi. Yaxşı oturmuşdu top Nildo'nun ayağına. Yaxşı zərbə də indirdi, amma istədiyi zərbə alınmadı. Sıfır bir hesabı ile Xəzər Lənkəran geridədir. Viktor Mendy'nin vurduğu goldan sonra ümumi hesab 0-4 ve son 45 dəqiqə. Yeniden Sadio topladı. Ötürməsi Zöhürə. Zöhürdən zərbə. Elnur bu dəfə ikinci sırada artık bir qədər arxada Elnur. Nildo təkbədə çıxa bilər Kamralı. Nildo zərbəsi. Keçdi mi top kapıda? Azərbaycan kubokunda gol müəyyən etmə texnologiyası yoxdur, amma hakimlər var və baş hakimin qərarına görə top qapı xəttini keçmişdi. 1-1. 53-cü dəqiqə. Biz de buradan belə gördük ki, top qapı xəttini keçmişdi. Zöhür ötürdü topu. Xəzər Lənkəran əşli zümo. Zöhür irəliləyir. Sadio doğru ötürmə. Dodu yenə də özünü yetişdirdi. Sadio çox yaxşı gördü Zöhürü. Zöhürün zərbəsi. Her şey düzgün etmişti. Belə anlarda futbolçunu qınamaq çox çətindir. Qalxdı var Asım. Ama yok, qan var sifətində və biz buradan görmürdük bunu ama çox pis toqquşma alındı. Bəli, çox ağırdı baxmaq hal-hazırda Asimə. Yollandı geyinib soyunma otağına. Onu devam edir. Diego burada. Tələsdi. İndi Xəzər Lənkəran 10 nəfərlə də Qəbələ. Hücum edir Mendy ilə. Skarlata gələr onun önündə. Mendy ötürməsi. Dodu. Bravo Zuhir Bemahi.
Zamacırlı mübarizədə saxladı özündə topu. Etana geri oynayır. Vandarsan ötürməsi. Zöhirin başlı zərbəsi Kamran Ağayev. Bu çətinliklə olsa da ötürmə verə bildi Embullaya. Embulla topladı. Önündə Ruslan Tağzada var Embulla. Asması Nildo. Başlı zərbə Kamran Ağayev. Qabalan həkimləri daxil olur meydana. Oyunun 84. dəqiqəsi. Artıq son ümid olan kubok da əldən gedir. Göz görə görə və mövsümü sona çatdıraraq artıq növbəti mövsümü düşünmək lazımdır. Sadiyə ötürməsi Embillan baş zərbəsi qapının üstündən keçdi top. Oyunun son dəqiqəsi gedir. Mindi. Və budur, oyun sona çatdı. Və salam. Sağ olun, sağ olun, salamat olun.